Bugün 20 yanvar faciəsinin 29-cu il dönümü ölkəmizin hər yerində silsilə tədbirlərlə qeyd olunur. Hər il olduğu kimi bu ildə Bakı metropolitenin 20 yanvar stansiyasının üzərindəki 20 yanvar dairəsində şəhidlərin xatirəsinə ucaldılmış abidə kompleksi ziyarət edilib. 20 yanvar meydanındakı abidə kompleksinin önünə əklil qoyulub, gül düzülüb, şəhidlərin xatirəsi ehtiramla yad olunub. Faciənin 29-cu il dönümü münasibətilə metronun 20 yanvar stansiyasında 1 dəqiqəlik sükut elan olunub. Bakı metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin rəhbərliyi, kollektivin və ictimaiyyətin nümayəndələri, habelə stansiyaya gələn sərnişinlər 20 yanvar stansiyasında şəhidlərimizin ruhunu yad ediblər. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Nali Babayev, Azərtac.